Drama Neşriyatı, 1. Sinif Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 47, sual 9. Bu sualımız şifrələr bölməsinə aiddir. Gördüyümüz kimi, əgər sonuncu hissəni saymasaq, çünki bu hissənin açılışı yoxdur, bizə 2 hissə təqdim olunmuşdur. Biz bu hissələrdə verilən hərflərin qarşılığını tapmalıyıq. Bunu tapmaq çox sadədir. Məsələn, görürük ki, burada ikinci hissədə N hərfləri verilmişdir. Deməli, N hərflərinin qarşılığı digər hissədəki 4 ədədidir. Yəni, burada üçüncü hissədə N hərfi birinci yerdə olduğu üçün birinci yerə 4 ədədini yazırıq. Və görürük ki, artıq A bəndində uyğunluq pozuldu. B və C bəndində isə ilk ədəd 4 olduğu üçün uyğunluq davam edir. Daha sonra diqqətlə baxsaq görərik ki, birinci hissədə olan M hərfi digər hissədə sonuncu yerdədir və 5 ədədi də həmçinin birinci və sonuncu yerdədir. Deməli, M-in qarşılığı 5-dir. Bu zaman Z-nin qarşılığı da 8 ədədə olacaqdır. Yəni, sualın yerindəki ədəd 485, 4, 8 və 5 ədədlərdir. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.